Girmişəm indi bu dəbdəbəli Crescent Mall'dur, nədir ora. Hələ gedirəm burada yol üstü, burada aşağıda bir dənə dükan var. Raxata. Deyirəm sağ sol baxıram. Burada çoxdur axı belə dəbdəbəli kafelər də. Baxıram görürəm kişilər də dəyişiblər. Baxırsan görürsən cüt-cüt kişilər oturublar. Özü yanbayan bir-birlərinə sıx. Qabaqlarında da kruasan, nə bilim kapuçino. Oturublar belə balaca-balaca dimdiliyə dimdiliyə yeyirlər, hır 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 gülürlər. Deyirəm ola mənim yadımdadır biz əvvəllər kişilər səhər-səhər bir yerdə ancaq gedib hardasa xaş yeyərdi. İndi amma kişi kişi ilə səhər-səhər gedir oturur xırda-xırda kruasan, yanında da ki moka ilə kapuçino. Sabahınız xeyir olsun. Bu qədər qəlbdən qəlbə.